Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Biz Xətay rayonunun Axımovun 100-də A ünvanında Müdafiə Nazirinin balasında olan ikinci yarımçı qalan binanın yataqxanasında binanın zirzəmisində çox ağır bir vəziyyətdə yaşayırıq. Zirzəmidə qalırıq. Bax, su belədir, belə bir vəziyyətdir. Suyu motorla vururuq. Bir neçə yerə də yazır müraciət eləmişik, şikayətimizə baxan yoxdur. Evin içində motor işləyir, 2 az yaşlı uşağım var. Bir neçə qurumlara müraciət eləmişik. Qaşqın koma, Xətay rayon icra hakimiyyətinə. Bizə məhəl ünvanı yoxdur, şikayətimizə baxmırlar. Belə bir ağır vəziyyətdə yaşayırıq. Evin içində motor işləyir. Bax belə. Bütün polun altı çürüyübdür. Bax belə bir vəziyyətdir. Belə bir vəziyyət. Polun altı bax belə suyun içindədir. Motor burada işləyir. Xahiş edirik ki, dövlət başçımızdan, İlham Əliyev cənablarından, Vitse-prezident Mehriban Əliyevadan artıq dərəcədə xahiş edirəm ki, bizim durumumuz çox ağırdır. Bizim torpaqlarımız işğaldan azad olunana qədər bizim müvəqqəti mənzillərini təmin eləsinlər. Çünki biz çox ağır bir durumda yaşayırıq, vəziyyətimiz çox ağırdır.